Limanların başına. Nereden yakarsın? Tut, ipten tut. İki elini ipten tut. İki anda. Ay sağ ol. Hə. Böyle daha rahat. Əlbəttə ki, ben onun için buradayım. Aydınlandım hemen de. Biz artıq belə deyək, Qaranohur gölünün yaxınlığındayıq. Əsas dik hissəni çıxmışıq. Bir nüansı istəyirəm diqqət yetirəsiniz. Bura Milli Parkın işçiləri tərəfindən belə deyim, gələn ekoturizm iştirakçıları üçün pilləkənlərdir. Bu isə təbiətin bəxş elədiyi pilləkəndir. Ağacdır. Ağacın kökü burada təbii olaraq bizim ağacın belə deyək, kökün üzərinə ayaq qoyub çıxmağımız üçün bir şərait yaratır. Bu isə heyvanlar tərəfindən yox, insanlar tərəfindən atılmış bir tullantıdır. Hansı ki bunu sadəcə qapağını azca boşaldıb ayağımızın altına qoyub havasını çıxarıb yerini azaldıb, belə deyək də tutumunu azaldıb bir paketin içinə atılacaq bir hissədir. Deməli, burada yeni bir belə deyək, tullantı aşkarlayırıq. Bu tullantını deməli bizim iştirakçı, turizm iştirakçımız gətirib aşağıdan 4 kilometr ilə 600 metr bura çıxıb, bunu gətirib burada içib, amma düşəndə bunun butulkasını aşağı atmağa ərinib, ərincəli eləyib və bunu bura atıb. Biz isə bunu buradan götürürük. O kadar pis dağda duman var. Neyse geldi ora, burada başka bir cavan oğlan da taşladı bizi tanıyanları tanıyor. Aha. Perekostan keçirtdim maşını. Yağış dayağır ora, palçıq lehmədir. Dediler ne danışırsan? İkisine de ne kadar iladım. Aha. Korkudan minmediler. Dedim zarar yaptım. Ben kömək eləyə bilirəm. Hani zəng elədi adama, adam qayıtdı dedi ki, sən haradasın? Otel turizmi o qəbələnin gözəlliklərini göstərir. Sonra Vəndamda şəlalə var. Bilirsiniz, bizdə hər bir sahədə olduğu kimi Yukarıda olanda maşınla bal kalkmalı. Gördün mü? Hiç ara görüyorum. Adam bilmiyor ki hara gelir. bulutlara bak. Yanımda adamlar oturup deyirəm cahil uşaqlar bilmirsiniz hara gedirik. Deyir ay dayı sen bilmeyeni bize adam bile.